Salam hörmətli kanal izləyicilərimiz. Bu gün biz sizə Xırdalan şəhərinin tam mərkəzində gözəl bir ev təqdim edirik. Ev Xırdalan şəhərində, məktəbin yaxınlığında, bağçanın yaxınlığında, düz şəhərin mərkəzində. Gözəl bir yerdə, yeni tikilmiş binada tam təmirli, iki otaqlı bir mənzil təqdim edəcəyik və çox münasib qiymətə. Biz indi daxil olduq binanın blokuna, sayğaclar, işıq sayğacları, su sayğacı, qaz sayğacı mənzilin içindədir. Hər mərtəbədə evimiz var, satışa bugün çıxıb və çox gözəl qiymətə satışa çıxmış evdir. Buyurun, baxın, hörmətli izləyicilərimiz, necə gözəl bir ev təqdim edirəm sizə. Çox keyfiyyətlə tikilmiş evdir. Hər proyektdə evlərimiz var. İki otaqlı, sahəsi 71 kvadrat olan bir ev təqdim edirəm sizə. Hər mərtəbədə evlər var, qazdı, qubçalı binadır, döşəməsi laminatdır, kombi xətti çəkilib, gözəl avoylarla dizayn olunub, antenası divar içi işlənib. Yəni, bu evə söhbət yoxdur. Həm yerinə görə, həm proyektinə görə burada mətbəx yerləşir. Burada sanitar qovşağı çox gözəl kafel mətbəxlərlə işlənib. Burada isə digər bir otaq yerləşir. Ümumi sahə 71 kvadratdır. Qiymətini deyəcəm. Yəni, Xırdalan şəhərinin təxminən tam mərkəzində, göbəyində yerləşir bu ev. Balkona çıxışdır. Balkonudur, qaz sayğacıdır. Yəni, mənzili alan adam həmin gün girib rahat yaşaya bilər. Gözəl qapılar. Yəni, hər bir şey burada nəzərə alınıb. Qiyməti cəmi 65 min manat. Yəni, bu kvadratda, bu cür yerdə, bu cür təmirli ev mümkün deyil Xırdalan şəhərində. Buyurun, baxın, bir daha təqdim edirəm. Otaqların girişi ayrı-ayrıdır. Hamısı dəhlizə açılır. Qapılar kodlandır. Yəni, icazəsiz qapı açılanda siqnalizasiya çalır. Çox bahalı qapılardır. Hər şey bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Bahalı aboylar istifadə olunub. Çox gözəl. Hörmətli izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.